Deputatlar mandatlarından imtina edərək Milli Məclisin buraxılması üçün ölkə başçısına müraciət edib. Dekabrın 2-sində keçirilən iclasda müraciət layihəsi 99 lehinə səslə qəbul edilib. 28 noyabrda YAP Siyasi Şurasının iclasında deputatlar parlamentə, prezidentə müraciətlə bağlı məktub ünvanlayıblar. İslahatlar hesabına bunları əldə edirik. Onlar parlamentin ölkə başçısı İlham Əliyevin keçirdiyi islahatlara adekvat olmadığını, buna görə buraxılmasını istəyiblər. Mərkəzi Seçki Komissiyasının keçmiş üzvü Akif Qurbanov bildirir ki, YAP-ın belə bir iddia irəli sürməsi qanunvericilikdə mümkün görünmür. Prezident təşəbbüslərlə çıxış edir, qanunvericilik təşəbbüsü ilə və yaxud da ki, Nazirlər Kabinetinin tərkibini təyin etməklə bağlı və yaxud da digər Milli Məclisin öz səlahiyyətlərinin icrası ilə bağlı prezidentlə parlament arasındakı münasibətlərdə tıxaclıq yaranda prezidentin belə bir səlahiyyəti var. Mövcud formatda isə belə bir, yəni indiki reallıqda həm formal olaraq, həm də real olaraq Azərbaycan parlamenti ilə prezident arasında hər hansı bir anlaşılmazlıq, hər hansı bir bariyer yoxdur. Mandatlarından imtina edən deputatlar pozitiv görünür. Bir neçəsinə yaxınlaşıb qərarla bağlı fikirlərini öyrənmişik. Niyə buraxıldı parlament? Günün tələbi idi xanım, ona görə. Necə? Bugünkü gündə möhtərəm prezidentimizin rəhbərliyi altında aparılan islahatlara uyğun olaraq parlamentdə gəncləşmə ehtiyacı var. Ona görə ki, bugün Azərbaycanda çox ciddi islahatlar gedir bütün sahələrdə. Biz istəyirdik ki, Milli Məclisdə qanunvericilik sahəsində də bu olsun. Ona görə biz müraciət edirik. Sağ olun. Niyə görə lehinə səs verirsiniz? Niyə buraxılmağını istəyirsiniz? Tarixi bir qərardır. Ölkəmizin inkişafına səs vermişik. Yeni parlament ölkəmizdə həyata keçirən islahatlara daha da bir tövbə verəcək, sürətlənəcək islahatlarımız ölkəmiz gücləniləcək, möhkəmlənəcək. Məsə bu parlament necə olur 3 gün? Hazır ki, parlamentlə prezident arasında heç bir bariyer olmadığını düşünən Akif Qurbanov qərarı siyasi adlandırır. Prezident birdən-birə parlamenti buraxmaq üçün hansısa bir addımlar atmalı idi. Addımlar atarkən parlamentlə prezident arasında problem yaranmış kimi görsənə bilərdi. Bu da fərqli fikirlərə gətirib çıxarda bilərdi ki, prezidentlə parlament üzvləri arasında və yaxud da ki, Yeni Azərbaycan Partiyası arasında gərginlik var. Yəni, hakimiyyət içərisində gərginlik var. Bunu önləmək üçün Yeni Azərbaycan Partiyası tərəfindən belə bir təşəbbüs irəli sürülür ki, əslində Yeni Azərbaycan Partiyası, oradakılar həm də köhnə heyət sayılırlar, köhnə komandanın dəstəkçiləri sayılırlar. Onlar əksinə özləri daha çox təşəbbüs göstərirlər ki, gedən proseslərdə yenilik parlamentə də sirayət etməlidir və bu yenilik əsasında da parlament buraxılmalıdır. Deputatlar prezidentin islahatlarına dəstək naminə mandatlarından imtina etdiklərini deyirlər. İslahat yoxdur. Hakimiyyətin apayətləri isə bunun ölkə başçısı İlham Əliyevin qərarı olduğunu hesab edirlər. Bu daha çox onunla bağlı idi ki, hakimiyyətin bir ailənin əlində cəmləşməsi, Paşayevlər planının əlində cəmləşməsi prosesi başa çatsın. Bir parlament düşünün ki, çıxıb elan eləsin ki, biz adekvat deyilik ölkə başçısının apardığı islahatlara, dırnaqarası islahatlara. Hətta o dərəcədə sözə baxandı bu parlament, amma yenə də risk eləmədilər ki, hansısa bir böhran məqamında onlara, yeni klana sadiq olmaya bilərlər. Azərbaycanda ilk dəfədir ki, parlamentdə Milli Məclisin buraxılması səsə qoyularaq prezidentə müraciət olunub.